Bizim ölkəmizdə qoruyucu tədbirlər sənəd üzərində yüksək səviyyədədir. Ancaq reallıqda görüləsi kifayət qədər işlər var. Bu məsələ ilə bağlı ümumiyyətlə ciddi düşünməliyik. Ümumilikdə dünyada elə proseslər var ki, onlar bilavasitə olmasa da, dolayısıyla Azərbaycan insanları üçün müəyyən təhdidlər yaradır. Bu fikirləri redaktor.az-a qonşu ölkələrdə baş verən münaqişə və müharibələr fonunda mümkün nüvə silahından istifadənin nəticələri, eləcə də Azərbaycanın radiasiya təhlükəsinə qarşı gördüyü tədbirlər haqda danışan hərbi ekspert Üzeyir Cəfərov bildirdi. Onun sözlərinə görə bu mövzuda müəyyən maarifləndirmə işləri aparılmalıdır. Kütləvi informasiya vasitələri üzərindən, icra edici strukturlarda, yəni hökumət və dövlət qurumlarında konkret addımlar atılmalıdır. Görüləsi işlər çoxdur, həddindən artıq çoxdur. Biz bu işlərdə gecikirik və onlar mütləq həyata keçirilməlidir. Hazırda İranla İsrail arasında yenidən gərginlik mövcuddur. Böyük ehtimalla yenidən silahlar işə düşəcək. İran bizim yaxın qonşumuzdur. İranla İsrail arasında yaşanmış 12 günlük müharibə bugün də öz fəsadlarını göstərməkdədir. Ancaq unuduruq ki, bu vəziyyət yenidən təkrarlana bilər. Rusiya, İran, İsrail və digər ölkələr kimi hələ də müharibə şəraitində fəaliyyət göstərən dövlətlər bizə müəyyən problemlər yarada bilərlər və bu problemlərə əlbəttə ki, hazır olmaq lazımdır. Hər bir vətəndaşın fərdi müdafiə vasitələri olmalıdır. Yəni əleyh qaz, müdafiə paketinə daxil olmalı olan dərmanlar, digər vasitələr və sair olmalıdır. Müsahibimiz qeyd etdi ki, dünyada bu praktika necədirsə, müvafiq qurumlar onu öyrənib ölkəmizdə də tətbiq etməlidirlər. Heç kim zəmanət verə bilməz ki, sabah Rusiya, İran və ya başqa bir ölkə Azərbaycana qarşı hər hansı təxribat və ya hərəkət həyata keçirməyəcək. Ona görə əleyh qazdan və digər fərdi müdafiə vasitələrindən istifadə mütləq şəkildə saz və işlək vəziyyətdə olmalıdır və insan bilməlidir ki, təhlükə zamanı onlardan necə istifadə etməlidir. Necə ki, təyyarədə uçanda təyyarə bələdçiləri sərnişinlərə fərdi vasitələri təyyarənin suya enişi və ya başqa təhlükə halları zamanı necə istifadə edəcəyini nümayiş etdirir və öyrədir, eyni vəziyyətdə radiasiya təhlükəsi olduğu vaxt insanlar nə etməli və necə davranmalı olduqlarını bilməlidir. Bütün bu məlumatlar insanlara izah edilməlidirlər.